Sizin hər birinizi Azərbaycan İmam Jurnalistlərinin Eskola toplantısına xoş gəlmişim. Dəvətinizi qəbul edib gəldiyiniz üçün hər birinizə təşəkkür edirik. İcazənizlə hər birinizə Azərbaycan Qasım Dövlətini yaraşdırıq. Guests, fellow journalists, you're very welcome. Hang on a minute, who's doing the translation? Three years ago, when we started the first Masters in Sport Journalism in Azerbaijan, I made one very simple statement. Üç yıl önce biz İdman Jurnalistikası proqramına başlayanda mənim bir vacib istəyim var idi. It is one thing for Azerbaijan to invest in sport, but it will only be as successful as those who tell the story. Azərbaycan jurnalistlərinin idmana qarşı çox böyük töhfələri var və istəyim odur ki, bu daha da uğurla davam etsin. And that's our job. That's what we do. Ve bu bizim məqsədimizdir. Sports journalism here in Azerbaijan has a long way to go. İdman jurnalistikasının Azərbaycanda gedəsi çox uzun bir yolu var. And what I mean by that is that right now, around the world, sports journalism is one of the fastest growing sectors within the media. Hal-hazırda dünyada idman jurnalistikası ən sürətlə inkişaf edən sahələrdən biridir. We need to push and we need to develop. Sadəcə bunun inkişaf etməyə ehtiyac var. At the Azerbaijan Sport Academy, we launched the Masters in Sport Journalism, as I said, the first in Azerbaijan and the first in the Caucasus. Azərbaycan Dövlət İdman Akademiyası Qafqaz'a ilk olaraq bu proqramı tərtib edib. I think we can all be very proud that it's the first. Məncə hamımız bununla qürur duymalıyıq ki, bu ilk olaraq Azərbaycanda başlayırdı. Our job is about providing world-class education. Bizim məqsədimiz tələbələrə lazım olan informasiyaları ötürməkdir. But also about supporting professional sport in Azerbaijan. Eləcə də Azərbaycanda professional idmanı inkişaf etdirməkdir. And making
Azerbaijan a place where international journalists want to come to study. Rəis deyir ki, Azərbaycanda beynəlxalq dərəcəli jurnalistlər inkişaf etsin. And I'd like to welcome our first two international students from Nigeria and from Vietnam who are here with us today. Rəis deyir ki, gedim Nigeria və Vietnamdan gələn əcnəbi tələbələrimizi. But we are doing our best. We need to go further. And it's why I'm so delighted that this federation has been created. Və çox sevinirəm ki, belə bir federasiya var və inanıram ki, daha böyük uğurlar əldə edəcək. For too long, the voice of sport journalism has been lost within our media organizations. Yeah, so for a long time, the voice of sport journalism has not been heard within media organizations. Öncələrdə idman jurnalistlərin səsini bu qədər eşitmək imkanımız yox idi. And with the support now of the federation, sport journalism can start to have a bigger, more powerful voice. Hal-hazırda isə federasiyanın dəstəyi ilə biz səsimizi daha yüksəklərə çatdıra biləcəyik. I congratulate those who founded the federation, who started the federation. Təbrik etmək istəyirəm bu federasiyasının ərsəyə gəlməkdə əmək olanlara. I'm delighted that our own program manager, Elada Mustafayeva, is part of the organization. Elada Mustafayevanı qeyd etmək istəyirəm sizin federasiyasının bir üzvü olaraq. And I personally look forward to giving every support that I can to the federation. Şəxsən mən öz adımdan federasiyaya lazım olan dəstəyi göstərməyə hazıram. And I wish you all the very best of luck. Təşəkkür edirəm, uğurlar arzu edirəm hər kəsə. Yəni, üçünüz daxilində deyil ki, bu saytlarının mahtı məsələlərini həll edəsiniz və s. Yəni,
problemi çözmək sadələfi yollardır. Çünki İlhan mediasında və digər medialar kimi onlar İlhan bazarı olmalıdır ki, oradan maniləsi və bütün medianın gəlbi, məsələn, İlhanlarda olmalıdır. İlhan gəlbi, məqlubların İlhanı nəzərdə tutmadan, bu komersiyal İlhanlarında, şirkətlər İlhanlarındadır. Doğru olmadığı müddətdə bu problemlər davam edəcək. Amma məlum ki, bugün dövlət tərəfdən medianın inkişafı üçün dəstək fərqləri var. Bunun üçün müvafiq qurumlar var, Həkimə Dövlət Dəstəyi Fondu var. Həkimə Dövlət Dəstəyi Fondu uzun illər qonumdan çıxıb fəaliyyət göstərir. Amma bu qonum ərzində demək olar ki, İlman mediası bu məsələlərdən, bu maddələşmədə kənarda qaldı. Məlum məsələ ki, onlar sahib tərəfi var, ancaq yazılı mediyadır. Amma bir çox adı biz yazılı mediyanın da o əsasən kənarda qalığını görürük. Məsələn, futbol turist mediyatı var, Azərbaycanın ən köklü idman mediyatlarından biridir. Neçə-nəsə idman mediyatları yetişir və onların çoxsunun təmsilçiləri, o mediyatın yetirmələrinin çoxsu da buradadır. Amma çox təəssüf ki, o gecək maliyyə işlərdən kənarda var. Mənim fikrim də idman mediyatları federasiyası isə olmasa, belə məsələlərdə bir bağlıca belə bir təşəbbüs göstərməlidirlər və İqman Naziliyinin də nümayəndəsinin media federasiyada idarəyə təmsil olmalı. Deyəsən, məsələn, bu məsələlərdə biraz köməkçi olmalı olan yerlər. Və digər mənim narahat edən məsələ, bəs qeyd elədiniz ki, bu qədər məqbar xidmətləri də var, digər təşə futbolu, digər İqman növlərdən ayır. Mənim istəyirəm ki, fikirlərimi çox qarşıdan bilirəm ki, bu belə toplantılarla həm zəhlədəcək yoxdur, amma mən onların hər birini əməkdaşlar sərdim, normal əməkdaşlıq olsun. Çünki idman məqdurat xidmətləri ilə idman qurumlarının məqdurat xidmətləri ilə idman sahibləri arasında demək olar ki, böyük bir üçün var. Yəni, fəaliyyətlilik var, yəni yox dərəcəsindədir. Bu həm idman qurumlarına həqdir, bəzi avrada gəncdir və idman naziliyinin özünə qarətdir. Məsələn, mən bir arada belə bir ufaq gördüm, böyük bir futbolçu yadlatan qazanı tədbirini keçirir. İdman məhdulatı qalıb qıraqda siyasi medianın, İsmail siyasi media toplanmış qoyur. Bunun nə dəxil var, nəmal başa düşərdim. Və digər tərəfdən də futbolla bağlı burada məhdulat xidmətlərinin rəhbərləri də oturur. Hər birindən bizim səmini xoşluğun asibətlərimiz var. Amma onların da medianın asibətində çox ciddi qüsurları var. Böyük bir təbimlər var, yəni arada bir uçurum yalanıqdır, əksəniyyətdə burada əksəniyyətləri bir sürüldə həm də onlardır. Yəni, hər hansı bir təngilə görə, hər hansı bir hesab edirəm ki, belə fikirlərə görə bir təbimli bir jurnalistə vardırsa, ona görə də bu arada bir uçurum yalanmaq lazım deyil. Bu bizim ümumi işimizdə, imana da ziyandır, futbola da ziyandır, medyanıza da ziyandır. Mən bir halda ki, belə toplanışmışıq, hamımızı dəvət edirəm ki, normal bir münasibətlərə üzərində qıraq münasibətlərə və İlman Dünəsikamızda hamımız bir-bir olmaqla, başqasız olmaqla idarə edildiyi üçün məsuliyyətimiz böyükdür. Siz olmaqla bu İlman Dünəsikamızın tabirlərlə aranı qaldıraq və inkişaf üçün hər birimiz hansısa bir addım atıq. Çox sağ olun. Aydın Ağabey, təşəkkür edirik. Doğrudan aktual məsələlər oxundunuz. İlk öncə siz qeydirədiniz bu çiftlərlə bağlı. Doğrudan da bu yaxınlandığımız idarə imtirasında da məsələn müdaxil olundu. Çox ağırlı bir məsələdir ki, son illərdə Azərbaycan idman ümumiyyətləri, mətbuatı, idman jurnalistikası, ölçə mediasının əsas qollarının biri olsa da ümumi mediyadan nəsə kənarda qalır. Bunu bir neçə dəfə mən özüm də vurgulamışam. Əsasən də bu çiftlər məsələsində doğrudan da futbol plusda olimpiyyə nəsələsiklərin maliyyələşməsinin dayanılması halbı çox da dayanılmalıdır məndir. Biz təkcə qəzetlər deyil, təxmini bildiyimizə görə yaxın zamanlarda müzakirələr olub ki, həm də onlayn medianın çiftlər tərəfindən maliyyələşməsi. Əgər bugün bu iki idman qəzeti kənarda qalırsa, sabah həmin onlayn medianın maliyyələşməsi zamanı, ictimai siyasi onlayn media maliyyələşəcək və idman mediası yeni kənarda qalırsa, onlayn.
Ona görə biz federasiya olaraq idman jurnalistlərinin sahəsini çatdırmaqla, sonra idarə heyəti olaraq bir sıra görüşlər keçirməyə və həmin o düşüncənin dəyişməsinə və idman jurnalistlərinin, ümumiyyətlə, ölkə jurnalistlərinin yəni bir doğru olduğunu, idman mediasının, ölkə mediasının bir tərkib hissəsi olduğunu və ayrıcəliyin qoyulmamalı olduğunu biz çatdırmalıyıq. Bununla bağlı biz artıq planlaşdırmışıq, biz tədbirlər görüşlər çəkilər, tədbirlər edək, ümumiyyətlə, bunun üçün yəni, fəaliyyətimiz olacaq, o yaxşı qeydilətində o məsələni. Və doğrudan da bundan başqa ölçə idman mediasının bir sıra problemlər çoxdur, jurnalistlərlə bağlı da bayaq mənim unutdum demək, bugün həm idman jurnalistlərlə bərabər mətbuat xidmətinin rəhbərləri də iştirak edir və ümidvaram ki, hər kəsin, yəni ölçə idman mediasını əhatə edən hər kəsin burada iştirak edir və təxminən bir saat və iki saat ərzində birlikdə müzakirələrimizin böyük effekti olacaq və ona görə də hər kəsi aktiv olmağa, öz fikirlərini bildirməyə dəvət edirəm. Və bir faktor qeyd edir ki, bayaq Aydın müəllim də qeyd elədi, bizim üzərimizdə olan böyük iş düşür, bizim 9 nəfərdən ibarət idarə heyəti ictimai əsaslarla, təmənnası olaraq razılaşıqla bizimlə bu yola çıxırlar və bu işdə təsəvvür hər həftə bunlar neçə saat vaxtların tirkəli və bizimlə birlikdə müzakirələr aparırıq, planlar qurulur və bunların hamısı inanın ki, sırf ölkə idman mediasının inşaatı üçün, yəni hər ümumi ötəndə bütün idman mediasının inşaatı üçündür. Və əlavə kimsə təhsil varsa dinləməyə hazırdır və Aydın müəllim də qeyd elədiklərini biz qeyd olunur və buna bağlı yeni də həyatı da müzakirələr olunacaq. Ən böyük tədbirlər bütün Avropa, dünyanın gözü Azərbaycanlı olacaq, Bakıda olacaq. Biz Akıcalı Kodinasında yanınıza deyək, ixtiyar məsələsi nə qədər xaricdə biz istəyən qüvvələr tərəfindən nə qədər yazılar gördü. Hansı ki, mənim fikrincə biz həmin məqamda bir qədər hazırlıqsız yaxalandıq və informasiya müharibəsində bəzi məqamlarda deməz mi uzun, lakin geri qaldırmış bir sorunudur. Mən istərdim ki, Avropa oyunlarında belə bir ideya var idi, xüsusi bir jurnalistlər qrupu yaranmışdı. Hansı ki, bu məhz gözlənilməyən, biz istəməyən, deyə dedim o, qara yaxma kampaniyasında işlər gələn qüvvələr tərəfindən hazırlanacaq cavablara, cavab olaraq hazırlanacaq yazılar və belə bir jurnalistlər qrupu var idi. Düzdür, həmin anlarının içində çox deyildi, çünki problem yoxdur. Amma ixtiriyyə məsələsində yenə də biz özü də şahid olduq, hətta Afan başqa Xan Məhmədov, Gəncəb İlman Nazir Azadəyin BBC Sinin kimi kanallara müsahibə verdi və istisna deyək ki, bu dəfə də biz hansısa gözlənilməyən bir hansısa bir təxribatla, informasiya təxribatından üzrə çəkdik. Mən sadəcə ideya bu təklif edirəm və təbii ki, bu ideyanın təkmilləşdirilməsinə ehtiyac var, çünki bu dəqiqə ideya müəyyən bir jurnalistlər qrupu yaradıla bilərdi, ingilis dili, rus dili və bir şərt deyildiyi, lakin kifayət edən təcrübəli, hansı ki yazılar hazırlayardı. Mən şəxsən bizim ictimai televiziya olaraq geniş imkanlarımız var, xarici mətbuatlar, xarici kanallara hər hansı bir yazılarda və yaxud da video sürətləri köməmə imkanımız var, belə imkanımız var və bu sahibini köpək etməyə, yaxşı etməyə hazırıq. Və fikrimcə bu çox faydalı olur və bundan əlavə baxmayaraq ki, bu 2020 keçirməsindən 3-4 ay qalır, lakin tam səmimi deyil, apalış da olunur. Yəni, jurnalist yazıları azdır mövzuda. Və ilk növbədə biz özümüz yəni, başlamaları bax, çoxlu yazılar yazar, bəlkə yazılar, üçün haqqda istək edəsiniz. Belə bir təkdir. Sadəcə, çox qarşıma səmim. Maraq təsirdə nəzərə alınma bilər. Və üstündə... ...maliyyəsi çox çətin oldu. Burada tədbirlər var mı? Nə bilim, tədbirlər var mı? Maliyyəsi, trenerlər, keçirir. Bunda bugün jurnalistlərin tabiətləri gecəyə maddələr deyil. Burada xarici ölkələrin idman mediaları təcrübə maddəsi yazılır. Məsələn, bir iki üçüncü məddə. Mən çox çox maraqlı, biz hansı xarici mətbuat orqanının təcrübə maddəsi edərkən, yəqin ki, onlara qonaq edəlidir, onlar bizə qonaq gələr, onlar bizə qonaq gələr, onlar haqqlaşır. Yəni ki, idman mətbuatı çox ciddi problemlər var və ya çalışmayla bağlı, ofisləşməklə bağlı. Yəni, biz gəlin bir bunu siz eləməlisiniz. Amma ən azı bir dövlət təşkilatlarının qarşısında artır. Bir çox qurumların qarşısında siz məsələ qalxınmalısınız. 5-6, yəni 10 redaksiyalar olmalı. Bazı uçlar bir çox qurumda dinləşməlidir. Daha doğrusu, bir arvatla dinləşməlidir. Bir redaksiyalar dinləşməlidir. Ən azı sərbəyində 125 redaksiyalar açmalıdır.
bir çox futbol klubunun nümayəndələri var. Bura bu gün Premier Liqanın parkında mübarizələrin 8 klubunun hamısında idmanın məsələləri var. Yəni, hər əsrədən ən azı rəhbar bilətini var. Yəni, biz həm də kadr yetişirmiş. Həm o rəqsələrin məhsulu iki kadr yetişirmiş. Eyni zamanda bütün federasyonların mətbuat xidmətlərində biz həm də kadr hazır edilmiş. Amma indi o kadrları hazır edilmiş. Çünki federasyon bütün həm də jurnalı sağlar. Bizim çox istiyadlı gənclərimiz var. Onlar bütün yetişimlər, müəyyənəsi yetişimlər və s. Amma hər iki bir özüm yetişirlər. Çünki şəraitsiz deyilər. Bütün şəkildə bir rəqsələr var. Burada tədbirlər var yazmışdır. Məsələn, bu qarşıda hamı kəndir gəlir, formula bir gəlir. Məsələn, onlar anlamlar heç bir tədbirlər planında bir görmək. Biz artıq kəndir gözümüz hazırıq mı? Bunlar səhəmiyyə olaraq hazırıq mı? Və kəndir gözümüz də hazırmış olmalıdır. Mütləq şəkildə bu qədamlar nəzərə alınmalı. Bir də biz mütləq şəkildə belə çalışmalıyıq. Valla, patsaqla, telefon zəngi ilə jurnalistlər heç də belə etməli olmur. Planlaşdırma görməyən, redaksiya işi görməyən jurnalistlər sabah bu yaşlı əsrə əvəz edə bilməyəcək. Ehtər əvəz edə bilməyəcək. İstəyirəm ki, kəndlərimiz var, gəlin kəndlərin boyunu yıxmayacaq, istedatsızlar və s. Çox istedatlı kəndlərimiz var. Amma bizim onlara nə öyrəndik? Heç nə öyrəndə bilməyəcək. Mənə deyək ki, bunu təşkil edəməli, bir də öz içimizdə bu bağda təmizlənmə aparmalıydı. Deyirəm, bunu sizlə analiz edirik. Mənə deyək ki, yaşlı təcrübəli, aksaqlar jurnalistlərimiz özlərə də önə çıxmalıdır. Üçüncə dair edir. Yəni, çıxmalı bir bağda təmizlənmə. Bir də çox var şeylər, həm fikir olar, həm də olar. Həqiqətən həm kəb olar. Bir gün biz təmin etmək çalışmalıdır. Təmin etmək olarsa, hamımızın bir gündüzdə milyonlarca yaşan aparır. Hamımızın çıxmalıdır. Amma bunları bulduq, ən yaxşı şeylərlə, ən yaxşı şeylərlə birləşməliyik. Sağ ol.